Mən istəyirəm ki, əgər mümkündürsə, rejissor otağından bir görüntüləri təqdim eləyək. Odessa'da tarixi abidələrin qorunması görüntüsünü. Bunu izləyək və burada bir iki cümlə sizə demək istəyərdim. Bilirik, Ukrayna xalqı bu dəqiqə müharibədə olsalar belə maksimum dərəcədə öz mədəni tarixi abidələrini qorumağa çalışırlar və yüksək mədəniyyətin bir nümunəsi də əslində bu. Yəni, bu qədər can dərdində, yəni can çox şirin şeydir axı. Başıva bombalar yağa-yağa belə, sən o qədər qom turbasını daşıyıb, öz tarixi abidələrini, mədəni abidələrini qorumağa çalışasan. Bu həm bir fərqindəlikdir, insanın öz tarixini qorumasının nə dərəcədə vacib olduğunun fərqində olmaqdır. Və həm də yenə də dediyim kimi, yüksək bir mədəniyyət nümunəsidir. Və bir daha nəzərinizə çatdırım, söz gedən görüntülərdə Odessa'nın sakinləri, şəhərlərinin simvolu hesab olunan Kardinal de Richelieu abidəsini qum torbaları ilə mühafizə edirlər. Görürük həmin görüntüləri. Bu barədə sizin də şəhərləriniz maraqlıdır.